Salam, mənim YouTube kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle pambıq kimi yüngül şahadət adına doğum olmayan, amma asan və əsərsə hookk kek reseptini paylaşacağam. Kanalıma abunə olub videonun sonu kimi izləməyi unutmayın. Bizə lazım olan ərzaqlar: 4 ədəd yumurta, 1 stəkan yarım şəkər tozu və 1 paçka şəkərli vanilindir. Bu ərzaqları mikserin ilk öncəsi asta da, sonra ikçi sürətində çıradırıq. Bu qarışımı arq qabartdıqdan sonra bura bir stəkan duru yağ və yarım stəkan süd qəvab edirik. Ona da qeyd edim ki, bu reseptdə nə süd, nə də qatıq istifadə olunmur. Daha öncədən ələmiş ki stəkan yarım unu bu qab ilə əlavə edirik və bir paket qabartma tozu. Təkrar qarışdırırıq. Məzəkkərlə bir xörək qaşığı kakao əlavə etmək ki, daha gözəl bir həngə sahibi olsun kəs oxşasına. Bəli, qarışımımız hazırdır. Öncedən isidirmiş granit və salı müxtəlif formada qalıblərə əlavə edib 180 dərəcəlik soba da 30-35 dəqiqə bişiririk. Mən zövqə görə üzərinə şəkər kətdim. Videonu bəyəndinizsə kanala abunə olun və rəy verməsinə fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Sağlıqla qalın.